Bu şeiri Şəhid Murad Babayevin övladının dilindən ona yazmışam. Həyata göz açdım böyük sevinclə. Çox gözəl yaşadım səninlə ata. Başa düşmürdüm ölmək nədir. Sən öldün başa düşdüm dönməmək nədir. Sən şəhid oldun qanlı savaşda. Sən onsuz mənim qəhrəmanımdın. Niyə məni tək qoydun zamansız? Boynumu bükdün, qoydun amansız. Səninlə fəxr edirəm ata. Cismən getsən də ruhun mənimlə. Savaşır ürəyim kədərlə, qəmlə. Ay ata, niyə sən məni mənlə tək qoyub yandırdın qüssə qəminlə? Daha anlayıram şəhidlik nədir? Qeyrətdir, namusdur, şərəfdir ata. Yerin rahat olsun, ruhun şad olsun. Şərəflə adını daşıyıram mən. Şərəflə adını daşıyıram mən.